ən yuxuda durna oluram gecələr. Çırpıb qanadlarımı yerdən üzülürəm. Geniş-geniş havalarda səhv çəkən durnaların qatarında düzülürəm. Uçuruq uça bildikcə, uçuruq diyar diyar. Uçuruq qəlbimizdə torpaqdan aldığımız ən şirin, ən incə, ən sevimli arzular. Uçuruq uça bildikcə. Bizə həsrət qalan ellərə qanad salırıq. Uca-uca dağların başında əylənib qonaq qalırıq. Torpağın ətrini aparırıq ulduzların aləminə. Həyat səsi qatırıq göydə soyuq-soyuq işıqlanan ayın yalqızlıq qəminə. Səhər şəfəqlər oyadır məni. Sevinə-sevinə durub qalxıram ayağa. Sonra bütün günün nə həvəsim olur, nə macalım.